Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz üçün. Nijni Novgorod'da Balsam Kimya Zavodunun ərazisində güclü yangın baş verir. Oxu24.com'un Rusiya mediasına istinadən məlumatına görə müəssisədə qoşqulu yük maşını yanıb. Yangın boya qarajına da keçib. Yangına ikinci mürəkkəblik dərəcəsi verilib. Onun sahəsi təxminən 600 kvadrat metrdir. Bir nəfər xəsarət alıb. Mənbə bildirib. Fövqəladə Hallar Nazirliyinin rayon baş idarəsindən bildirilib ki, yangının söndürülməsinə 14 texnika və 51 yangın söndürən cəlb olunub.